Qarabağ bölgəsinin əhalisi də artıq dayanıqlı və operativ sosial təminata sahibdirlər. Gəlin əvvəlcə ötən ayın 7-sinə qısa nəzər salaq. Prezident İlham Əliyev bu tarixdə ilk regional Qarabağ Dost Mərkəzinin açılışını etdi. Qarabağ Regional Dost Mərkəzi, Dost Agentliyinin sadəcə artıq 7-ci mərkəzidir. Əlamətlər bir hal oldu ki, bu Qarabağ regionunda açıldı. Bildiyimiz kimi inzibati ərazi bölgüsündən sonra iqtisadi rayonlar dəyişdi və ona görə də biz mərkəzi iqtisadi rayon adına uyğun olaraq Qarabağ Regional Dost Mərkəzi adlandırdıq. Bu mərkəz iqtisadi rayonda yerləşən 9 inzibati rayona xidmət göstərəcəkdir. Təxminən 770 min əhali və 170 min bilavasitə sosial müavinət və məşğulluqla əhatə olunan əhaliyə xidmət göstərəcəkdir. Qarabağ Regional Dost Mərkəzi 4 mərtəbədən ibarətdir. Birinci və ikinci mərtəbələr sırf vətəndaşlara xidmət göstərilməsi üçün nəzərdə tutulub, artıq digər mərtəbələrdə isə inzibati otaqlar yerləşir. Dost Agentliyindən bizə verilən məlumata görə bu mərkəzdə gün ərzində 650-700 vətəndaşa xidmət göstərilməsi mümkündür. Nəyə bağlı müraciət etmişdiniz? Biz hər il sanatoriya gedirdik, başqa yerdə yerləşirdik bu il. İndi bu illərim çox rahatsızlıqla gəldik bura. Buradan müraciət eləmişik, komentarımız da vermişik. Hazır olanda bizi işə göndərəcəklər ora. Burada hər şey hazır vəziyyətdir, sıraz əlli olub. Hardan eşitdiniz ki, bura açılıb? Sizə... Getdik köhnə idarənin qapısına baxdıq ki, yazılıb ki, dost mərkəzindədir. Açılıb. Gəldik bura, açılıb. Çox rahat, hər şey səliqəli. Təmiz işçilər də düzgün işləyən olanlar varmış. Gətirib odurlar. İnşallah nə vaxt gedirsiniz? Biz sentyabrda getmişəm. Şəhə görə indi ola bilər sentyabrın axırı, ya oktyabr ayında Allah qoysa. Gəlin ki, yaxşı olacaq. İnşallah. Bərdədə olursunuz. Sağ olun, bəli. Bərdədə yerə şey olurum. Çoxdan elə burada yaşamış. Qarabağ Regional Dost Mərkəzi cari ilin 1 sentyabr tarixindən fəaliyyətə başlayıb. Mərkəzimizdə 15 istiqamət üzrə 159 xidmət vətəndaşlara təqdim olunur. Bu, belə deyim, sosial müavinət, sosial xidmət, məşğulluq, əmək pensiyaları, övladlığa götürmə və digər xidmətlərdir. Əvvəl 153 xidmət var idi. Bu, son dövrdə bir müavinət, hansı ki, işğaldan azad edilmiş ərazilərdə çalışan mütəxəssislərin maddi məişə şəraitinin dəstəklənməsi məqsədi ilə müavinət təsis olundu, bir dəfəlik müavinət və himayədar ailə ilə bağlı müavinət növləri və digər proseslərin tənzimlənməsi üçün dost mərkəzlərində göstərilən xidmətlərin sayı 159-a çatdırılmışdı. Bu mərkəzdə də xidmət alanlara məqsədə uyğun formada xidmət göstərilməsi prosesində könüllülər yaxından iştirak edir. Ümumiyyətlə, könüllü dost olmağa maraq böyükdür. Bu vaxta dək 100 minə yaxın müraciət qeydə alınıb, 4 minə yaxını bu proqramın iştirakçısı olub. Dost mərkəzimizdə hal-hazırda ilk olaraq 50 könüllümüz fəaliyyət göstərir. Onlar 3 növbəli qaydada vətəndaşların axının tənzimlənməsi istiqamətində və digər ərizələrin yazılması və digər proseslərdə bizim əməkdaşlarımıza kömək olurlar və həmçinin özlərinə də müəyyən qədər təcrübə toplamış olurlar. Neçə müddət keçirib könüllülər təcrübə? Qarabağ Regional Dost Mərkəzində könüllülük müddəti 3 ay nəzərdə tutulub. Unutmaq olmaz ki, dost mərkəzlərinin hər birində özünə xidmət masaları fəaliyyət göstərir. Yəni, hansı xidmətlərdən vətəndaş elektron formada, olduğu yerdən internet vasitəsi ilə yararlana bilər, amma bunu bacarmır, bu zaman dost mərkəzlərinə yaxınlaşır və könüllülər ona bu istiqamətdə yardımcı olur. Elə Ağdamdan Qarabağ Regional Dost Mərkəzinə gələn Musa Musayev kimi. Salam.
Bağışlayayım, sizə mane olacağım, ama onlar bir sual verim. Nəylə bağlı müraciət edirsiniz? Sosial yardım, müradiliyyət edirəm də düşməyənlə əlaqədar. Özünə xidmət masasına yaxınlaşmışsınız? Bəli. Özünüz edə bilmədiyiniz üçün, yoxsa necə? Bəli, bəli. Sizə yardımcı olurlar burada. Allah razı olsun, bəli olurlar. Bəs necə işiniz yolunda gedir? Şükür, kömək eləyirlər, Allah razı olsun hamıdan, bunlardan. Bundan əvvəl sosial məsələlərlə bağlı haralara gedirdiniz? Getməmişəm xanım, birinci işidir. Birinci dəfədir. Bəli. Bəcə. Hardan eşitdiniz ki, Qarabağ Regional Dost Mərkəzi? Bakıdan zəng elədim, oradan dedilər bugün. Sonra da yaxınlaşdım bura. Dedilər, yeni dost mərkəzi var. Dedim, Ağdamda yaşayıram. Dedi, siz Bərdəyə yaxınlaşa bilərsiniz. Biz də bugün bura gəlmişik. Xoşunuza gəlir yoxsa yox? Şükür, Allah razı olsun. Hər şey qaydasındadır. Xanım sizə yardımcı ola bilir? Bəli, bəli. Nə lazım deyirlər, kömək göstərirlər. Əməkdaşların bir çoxu xidmətlər şöbəsinin əməkdaşlarıdır ki, həmin xidmətlər şöbəsinin də əməkdaşları gördüyünüz pəncərələrdə çalışan sosial agentlərdir. Və əlavə olaraq mərkəzdə inzibati dəstək sektoru mövcuddur, monitoring şöbəsi, səyyar xidmətlərin təşkili şöbəsi, evdə səyyar sosial xidmətlərin göstərilməsi əlaqədar sektor mövcuddur. Müraciətlərin çoxu daha çox hal-hazırda səhər saatlarında olur. Və gün ərzində isə təxminən 200-250-300-ə yaxınlaşır və hal-hazırda da müraciət sayıları 1000 nəfərdən çox olmuşdur. Belə deyim, və getdikcə də bu mərkəzin vətəndaş sayı, xidmət göstərmə sayı artacaqdır. Əlli olan şəxslərlə əlaqədar olaraq ümumi beynəlxalq konvensiyaya uyğun binada tikintilər aparılıb və hal-hazırda da bəzi işlər aparılır. Gördüyünüz kimi, yəni pandus mərkəzin girişində var, mövcuddur. Əlli olan şəxslərin mərkəzə rahat şəkildə daxil olması üçün əlavə olaraq mərkəzdə 50 olan şəxslər üçün hər mərtəbədə sanitar qovşaqlar mövcuddur və lift və əlli arabası da mövcuddur ki, vətəndaşın bildiyiniz kimi həssas kateqoriya olduğundan onların xidmət göstərilməsində və məsələn, TSK daxil olduqda bizim könüllülər tərəfindən vətəndaşlara dəstək olunur. Qarabağ Regional Dost Mərkəzində Dost İnklüziv İnkişaf və Yaradcılıq Mərkəzinin benefisiyarları tərəfindən hazırlanmış dulusçuluq, floristika, ağac oyma, vitraj və boyama sənəti üzrə əl işlərindən ibarət sərgidə təşkil olunub. Azərbaycanın bütün əhalisi üçün dost xidmətlərini əlçatan etmək məqsədi ilə işlər hazırda da davam edir. Yaxın gələcəkdə bəzi bölgələrdə də dost mərkəzlərinin açılışı nəzərdə tutulub. Gələcək planlar, sözsüz ki, əsas bizim planımız dost xidmətlərinin bütün regionlara əhatə etməsidir. Bunun üçün bizdə plan var, dostların regionlarda açılması planı. Gələcəkdə biz Naxçıvanda dostun açılması nəzərdə tutulur, genəldən belə bir plan var. Həmçinin Qubada, Gəncədə, Sabirabadda və digər yerlərdə dost xidmətlərinin və dost mərkəzlərinin açılması nəzərdə tutulur. Həmçinin, bildiyimiz kimi, Şuşada da dost filialının açılması planlaşdırılır. Həmçinin Cəbrayılda digər Şərqi Zəngəzur Regional Dost Mərkəzinin açılması nəzərdə tutulur. Həmçinin də qeyd edək ki, Ağalda yerləşən Smart Dost Məntəqəsinin bu mərkəzə birləşdirilməsi nəzərdə tutulur. Dost agentliyinin 2023-26-cı illəri əhatə edən yeni strateji planı təsdiq edilib. Müəyyən təhlillər əsasında 7 strateji məqsəd və 23 prioritetdən ibarət strateji plan tərtib edilib. Plana əsasən 26-cı ilə kimi dost mərkəzlərinin sayının 17-yə çatdırılması nəzərdə tutulub. Hazırda isə 7 dost mərkəzi fəaliyyət göstərir.
Birinci strateji bizim məqsədimiz DOST modelinin transformasiyasıdır. DOST modelinin transformasiyası nədir? Bəsit, sadə bir pəncərə fəaliyyət üsulundan başladıq, yanaşmasından başladıq. Daha sonra genişləndik, yeni səlahiyyətlər, yeni xidmətlər, yeni imkanlar, ön ofis kimi başladıq. Hal-hazırda əlaqələndirici orta ofis rolunu da eyni zamanda müəyyən arxa ofis funksiyalarını da başladıq yerinə yetirmək. Bu istiqamətdə inkişaf təbii ki davam edəcək. Növbəti bizim məqsədimiz xidmətlərin universallığını təmin etməkdir. Bu nədir? Qeyd etdik, fiziki olaraq DOST agentliyinin bütün regionları əhatə etməsi, eyni zamanda əlilliyi olan şəxslər üçün xidmətlərin daha əhatəli olmasını, elektron xidmətlərin və elektronlaşma səviyyəsinin yüksədilməsi və elektron platformadan, virtual platformadan DOST mərkəzlərinə, DOST xidmətlərinə çıxışının artırılması və bu istiqamətdə müəyyən addımların atılması nəzərdə tutulur. Növbəti strateji məqsədimiz texniki həllərin, yanaşmaların həll edilməsidir. Bu istiqamətdə də biz innovativ üsullar təmin etmək fikrindəyik. İlk növbədə xidmətlərimizin innovativ üsullarla, elektron üsullarla təqdim edilməsini və ikinci dərəcəli isə, daha doğrusu ikinci məsələ, amma önəmli məsələlərdən də biri, daxili proseslərimizin innovativ metodlara, innovativ üsullara söykənməsidir. Və təbii ki, DOST agentliyinin beynəlxalq əlaqələrin inkişaf etdirilməsi, bu istiqamətdə də artıq çox böyük işlər görülübdür. Qeyd etdim, 13 deməli, beynəlxalq mükafat, beynəlxalq platformalarda tanınma, bütün bunlar DOST modelinə marağı artırmışdır. Artıq müəyyən və beynəlxalq konfransda da gördünüz ki, maraq çoxdur DOST konsepsiyasına. Və artıq belə Moldova kimi, Özbəkistan kimi və digər ölkələrin diqqətinin artırması bu modelə, o modelin özlərinin, o sosial sahəsində tətbiq edilməsi istiqamətində artıq əməli addımları atılmağa başlanmışdır. Bu istiqamətdə işlər artıq işçi qrupları səviyyəsində davam etdirməkdədir. Və ən nəhayət DOST modelinin dayanıqlığının təmin edilməsidir. Bu da vacib məsələlərdən biridir. Bilirsiniz ki, biz ağır pandemiya dövründən bu yaxınlarda demək olar ki, qurtulduq. Eyni zamanda 44 günlük müharibə şəraiti və s. bütün bunlar və digər çağırışlar bizi həmin bu modelin, yəni xidmətlərin bütün bu force major, fəvqəladə hallara baxmayaraq vətəndaşlara çatdırılması ilə bağlı müəyyən tədbirlərin görülməsini bizdən tələb edir. Bu çağırışa qarşılıq vermək üçün bizim bu strateji məqsəd məhz bu istiqamətdə xidmətlərin görülməsini özündə əks etdirir. DOST mərkəzləri sayəsində bu vaxta kimi 1 milyon 730 minə yaxın vətəndaşa xidmət göstərilib. Göstərilən bu xidmətlərdən məmnunluq səviyyəsi isə 98%-dən çoxdur. DOST agentliyinin strateji planına əsasən hələ görüləcək işlər çoxdur, amma məqsəd təkdir. Vətəndaşlar üçün xidmətləri daha əl çatan etmək. Belə, gördüyünüz kimi dostlarımızın sayı günbəgün artır. Prezident İlham Əliyevin də dediyi kimi, doğrudan da DOST mərkəzləri Azərbaycanın bir brendidir. Məndən hələlik bu qədər, amma realda xəbər axını davam edir.